Qaradağ rayonu ərazisində baş verən ağır yol nəqliyyat hadisəsinin təfərrüatı məlum olub. Oxazın bölgə müxbiri xəbər verir ki, maşın Tovuz rayonu icra hakimiyyətinin birinci mavini Rəşad Zeynalova məxsus olub. Hadisə zamanı Zeynalovun həyat yoldaşı Əminə Zeynalova və onun sürücüsü Rövşən Cabbarov ölüb. Maşında olan Zeynalov və onun oğlu ağır yaralanıb. Qeyd edək ki, gecə Qaradağ rayonunda Hyundai markalı avtomobil yol kənarına aşıb. Hadisə yerinə cəlb olunan Dövlət Yanğından Mühafizə Xidmətinin müvafiq xilasetmə qüvvələri sıxılı vəziyyətdə qalan 1969-cu il təvəllüdlü Cabbarov Rövşən Sabiroğlunun meydini deformasiyaya uğrayan nəqliyyat vasitəsindən çıxararaq aidiyyatı üzrə təhvil veriblər. Faktla bağlı araşdırma aparılır.